Xəbər verdiyimiz kimi Milli Məclisin Mədəniyyət Komitəsinin sədri Qəndirə Paşayeva komaya düşüb. O, hazırda Mərkəzi Klinik Xəstəxanadadır və süni nəfəs aparatına qoşulub. Manşet az deputatın vəziyyəti ilə bağlı onun əmisi Profesor Qəzənfər Paşayev ilə təkrar əlaqə saxlayıb. Profesor qeyd edib ki, deputat Qəndirə Paşayevanın vəziyyəti ağır olaraq qalır. Qəndirə xanım koma vəziyyətindədir. O, hazırda süni nəfəs aparatına qoşulub və heç bir reaksiya vermir. Təzyiqində biraz irəliləyiş var. Dövlətimiz və həkimlərimiz Qəndirə xanımın səhhəti ilə məşğuldular. İnşallah ki, düzələr. Mən bilməzdim ki, insanlarımız Qəndirə xanımı bu qədər sevirlər. Mən buna görə çox sevinirəm. İnanıram ki, insanların bu sevgisi Qəndirə xanımı xilas edəcək.